eğlenceli şov akşamın oyununda baş verenlerdi. Görək bu dəfə kimlər oyundan oyun çıxaracaq. İç komandamızın heyəti. Oyun quran kapitan Elnur Abbasquliyev. Oyunu özünə çevirən Günay Pirizadə. Oynamağı bacaran Roza Zərgərli. Və oyuna gələn Nicat Rəhimov. İkinci komandamızın oyunçuları. Oyundan qorxmayan kapitan Elşən Şüxəliyev. Bu sadəcə bir oyundur deyən Nuranə Tohidi. Oyunu oyuncaq edən Vaqif Şüxəliyev. Və ən nəhayət oyunu oyuna qatan Səriyə Mansurova. Axşamınız xeyir olsun, dəyərli dostlar, hər birinizi mən Azər Axşam axşamın oyununda sağlamlayıram. Bəli, biz yenə təşəkkürlər, çox sağ olun, çox sağ olun, minnətdarıq. Təşəkkürlər, biz yenə də sizinlə görüşdük və görüşməyimizin məqsədi budur ki, siz həftə boyunca çalışmışsınız, işləmişsiniz və təbii ki, istirahət istəyirsiniz. Və biz sizə tam şəkildə pulsuz, pul xərcləmədiyiniz bir istirahəti təqdim etməyə hazırıq. Bugün çox maraqlı iştirakçılarımız, maraqlı qonaqlarımız var və bilirsiniz ki, biz bu verilişi başlayandan ilk olaraq hər kəsə söylədik ki, bizim iki missiyamız var. Həm sizin əyləncə tərəfinizi təmin etmək, həm də ki, xeyriyyətçi bir işlə məşğul olaq və bunu etdik. Bildiyiniz kimi, dekabrın 29-unda, bax bu yarışmada sentyabrdan dekabra qədər əldə edilən məbləqlə biz uşaq evində möhtəşəm yeni il təşkil elədik. Buna görə iştirakçıların hər birinə təşəkkürlərimi bildirirəm və bir daha bildirmək istəyirəm ki, dekabrdan bu yana gələn oyuncularla bərabər Mart, bilirsiniz ki, bizim sevdiyimiz aydır və çox sevdiyimiz Novruz bayramı gəlir. Bax, bu münasibətlə biz qocalar evindən birində möhtəşəm bir konsert keçirmək istəyirik və bu insanlar da bizə bu işdə yaxından köməkçidirlər. Çox sağ olsunlar. Bugün iki komanda yarışacaq. Komandalar özlərinə bir ad fikirləşsələr yaxşı olardı məncə. Adınız var, bəli. Nə ad seçmişsiniz? Gəldik ki, komandamızın adı olsun Sevin, yəni baş hərflərimiz. Səriyə, Vaqif, Elşən, Nuran. Və nə olur? Sevin. Yəni Sevin də ola bilər. Sevin, Sevin. Maraqlı addır. Pistir. Sevin də, nə olar? Sevin. Sevin, təşəkkürlər. Siz də yəqin ki, baş hərfləri birləşsədə bir şey çıxmadı. Mən belə hiss elədim üzünüzdən, gördünüz ki, alınmır. Soyaddan da fikirləşdiyaddan da heç bir şey alınmır. Amma belə görüm, yaman hazırlaşmışsınız öz aranızda. Bəli. Uğur olmasa işimiz yola getməz. Bizim adımız Uğurdur. Nə gözəl, mən pis deyil, pis deyil. Yaxşı, Sevin və Uğur komandası qarşı-qarşıyadır. Birinci tur və biz yarışa başladıq. Bəli, birinci tura başlamağa hazırıq. Birinci tur, bu oyun artıq hamının sevimli bir oyununa çevrilib. Çünki hər kəs istəyir ki, bu qutuları qeyrib nəsə yazsın. Bəli, və əlbəttə ki, komandalar bu işi görəcəklər. Komandalar bilsinlər ki, 90 saniyə ərzində, hələsi ayrı-ayrılıqda komanda şəklində nə qədər çox 4 hərfli söz yazsaq, deməli, biz qalib ola bilərik. Hər yazılan sözə görə İki xal veriləcək. Birinci, hansı komanda başlamaq istəyir? Seven yoxsa Vosim? Uğur. Sevinə yol verir də gənc olur. Bəli, bəli. Seven komandası buyursun! Sizə ayrılan 90 saniyə vaxt getdi və birinci söz arzudur. Buyurun. Danışa, danışa, danışın, danışın. Vagif, Elşən gəl, bura gəl. Sən gəl. Vagif, Elşən gəl. Sən qarışırsan sən. Bir dənə də fırın. Bir dənə də fırın. Bir dənə də fırın. Aha, arzu, arzu. Aha, arzu. Arzu, arzu. Həli, həli, adı, adı, qay, qay. Arzu, alqışlayırıq, alqışlayırıq. İkinci söz, yuxa. Yuxa, yuxa, tez, tez, tez. Vagif, sən qal buna. U qalsın, u qalsın. Gəl bura, Vagif, kesin. Amərdə var idi, hə? Yuxa, hə, A səndə də var, o da. Səndə xırıq, səndə xırıq. Adı? Keç bura, keç bura. Adı, adı. Y-U-X.
baxıq. Baxın. Demir, demir, qoy özləri. Birbirinizə kömək eləyin, kömək eləyin. Nurani, kömək eləyin bizə. Ardı məndə. Çön. Bir dənə bax da. Aha. Bax, düzdür. Düz yan, düz yan. Aha. Bax, bir dənə fırın. Aha. Bir xətlə, bir xətlə dayanın görə görə. Var bu yuxa? Var yuxa. Əladır. Davam edirik. Sima. Ne? Sima. Sima. Aha, məndə var da. Aha, bir dənə. Gəl bura. Sıfırdan qal, bir dənə fırın. Fıran, bir dənə fırın yoxdur. Sinə, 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 özür istəyirəm, sinə. Sinə, hə, sən keçərəsin, sinə, keçərəsin, sır, ilkimdədir. İlkimdədir. Vakif, sən axıra get, əsəndədir. Vakif, Vakifə get. Sır, gəl, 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 məndə. İhazıma məndədir. Aha, aha, aha. Düzdür, bir dənə qalıb, bir dənə qalıb. Hə, hə, Elşan, Elşan, tərpən görək, tərpən görək. Hə, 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 hə. Aha. Hə, sən. Əli, əli fırın. Sinə. Düzələk, düzələk, düz xəttə dayanaq. Vaxt tamamdır, vaxt tamamdır. Beləklə, birinci komanda üç söz tapdı, amma ikinci komanda özündən çox arxayındılar. Hətta deyirlər ki, biz nəinki üç söz, biz 58 dənə söz də lazımsa yazarıq, belə deyirlər. Və beləliklə, uğur komandası birinci yazacağınız sözü söyləyəcəyəm, amma ilk olaraq söyləyim ki, 90 saniyə vaxtınız getdi. Birinci söz, zəli. Bir xəttə, bir xəttə. Alqışlar, yaxşıdır. İkinci söz, lupa. O məndə deyil. O səndə, gəl, gəl, olsun, gəl, yalma. Fıran, bir dənə, bir dənə fıran. Fıran, fıran, bir dənə. Şo, dayan. Aha. Pı, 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 nə fikirlər? Uyuq. Pı, pı. Aha. Və lupa sözü var. Üçüncü söz, park. Pı, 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 məndə, məndə. Səndə dala. Rız sizdə. Sən bir tərəfə, bu gəl. Gəl, gəl, üzü tərəfə. Mənə bax, mənə bax. Mən görünəyəm. Hə, dayan, yox, yox, aç, dayan, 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 çox. Həla. Beləliklə, park sözü var, alqışlar. Növbəti söz, şans. Şans. Şu, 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 Beləliklə, vaxt azalır. Çevir, çevir, çevir. 5, 4, 3, 2, 1, stop! Beləliklə, dəyərli dostlarımız, hər iki komanda üç söz yaza bildi, hesab eynidir. 6-6. Komandanın kapitanları hədiyə qazana bilər. Yəni, qalib olan komandanın kapitanı hədiyə qazanacaq və hədiyəmiz isə bizim hardandı. Saat dünyası Bakudan olacaq bu hədiyə. Sonda qalib olan komandanın kapitanı bunu əldə edəcək. Və bu, buradadır, narahat olmayın. Və indi isə ikinci turumuzda birinci oyuna siz başlayacaqsınız. Bayaq o şansı sizə verdik. Əldə edə bilmədiniz, amma indi görə siz istifadə edəcəksiniz, yoxsa yox. Sərflərdən birini seçəcəyik və ondan sonra deyəcəyim, nə edəcəyik. Kapitan gəlsin bura, Elnur gəl bura. Elnur, Elnur. Seç. Bəli, dəyəli qırmızı sevər deyib atalar. Pıs, pıs. Pıs, pıs. Pıs, pıs. Bunu haradan tapıblar bilmirəm, amma pıs deyil. Pıs, pıs. Deməli, mahnılar olacaq, mahnıları göstərəcəyəm.
O mahnını, məsələn, bağa girdim üzümə tikan patladı. Onu belə oxudu. Pıs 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 pıs. Bəli, bu şəkildə. Və tapan insan, tapan kim tapsa o gəlir. Obsi mahnını yenə də bu pıs pısla başa salıram. 90 saniyə vaxtımız var. 90 saniyəsində daha çox mahnı, daha çox xal. Hər mahnı bir xaldır. Diqqət! Birinci mahnı budur. Çox gəlir. Pas deyə bilərik. Pas deyə bilərsən. Danışmırıq, pıs pısla. Oxuyuruq. Pısa pıs pıs pıs, pısa pıs pıs pıs, pısa pıs pıs pıs, pıs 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 pıs. Get. Ya tapmadı mı? Tapmasa olmaz. Pısa pıs pıs pıs, pısa pıs pıs. Sen növbəti, növbəti. Növbəti. Pısa pıs pıs pıs. Pısa pısa pıs pısa. Ha ha. Pısa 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 pıs pısa. Pıs pıs növbəti. Melodiya, melodiya çatdı. Melodiya çatdıra bilmir. Çatdıra neynəsin ha? Gülmə, baxdan gedir. Getdi. Elmo. Aha. Pıs. Yox. Gülmə. Ayaq oldu. Pıs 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 pıs. Pıs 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 derim pıs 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 derim pıs pıs derim yok. Dersi dersi yok. Barış Volçok. Ha ha. Ha gelin tamam gel gel gel. Tamam eli aha. Ne oldu be? Ne nöbeti? O be ne oldu lan nöbeti nöbeti? Nöbeti de bu olmaz. Ne oldu? Aha. Aha. Yeni işin için. Ay vaxt getdi. Saniye bir tane. Bunu da eşitmemişsin. Sen hiç yaşamırsan ki onda. 90 saniye bir tane. Pıs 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 nöbeti. Gülme gülme çarptı. Bu sigini de bu sigini. Bilmirəm bilmirəm. Bilmir. Özünden bir mahal. Aha. Tıs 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 tıs. Pısa pısa pıs. Pısa pısa pıs. Pısa pısa pıs. Pısa pısa pıs. Dəyişik, oxu gələ pısa pısa pıs. Pısa pısa pıs. Pısa pısa pıs. Oxuyur. Oxuyuram həqiqi. Belə oxuyur. Pısa pısa pıs. Pısa pısa pıs. Belə ilə vaxtımız nə qədər qalır? Növbəti, növbəti. Yoxdur növbəti. Tapmalıyıq artıq. Yoxdur. Hamısı sevin. Başa sağ ol. Tez. Vaxt tamamdır. Təşəkkürlər. Çox sağ ol. Doğru tapılan mahnı 3 xal qazandınız. İndi isə yarışmada. Gördün nə ki? Sevən komandasını buyursunlar. Və Elşən Şəliyev. Yaşın, üç zərfdən birini seç. Həmişə yaşıl rəngi sevmişəm. Həmişə sevmişəm. Mən də fikirləşdim yaşıl, yaşıl. Beləliklə, bahar, yaşıl, səməni, bəli. Zır zır. Belə birinci mahnı buradadır. 90 saniyə vaxtınız var. Zır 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 yadda çıxmalı. Buyur. Zır zır zır. Zır zır. Suzana gəl gəl. Tez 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 tez. Zır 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 it. Zır bəli səsin. Zır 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 zır. Dünya sənin. Gəl bəli, gəl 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 gəl. Bax gedir, bax gedir. Bax gedir tez. Sənin qırmızı kartına. Zır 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 zır. Zır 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 zır. Dəş dəş dəş. Nə demək olar? Zır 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 zır. Dağlarda zır. Gəl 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 gəl. Tez tez. Zır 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 z
Mahnı var alqışlayırıq. Və Vaqifin ifası da mahnımızı davam edir. Ayana, ayana dostum evlənir. Bir gözəl, bir gözəl, bir gözəl çiçəkdəniz. Anacan, anacan, anacan mənim də gözüm. Qonşuda, qonşuda, qonşuda bir çiçək görür. Ana özüm fikirləş, mən nə deyim ki sənə? Bir gözəl, bir gözəl çiçəkləri. Anacan, anacan, anacan mənim də gözüm. Qonşuda, qonşuda, qonşuda bir çiçək görür. Ana özüm fikirləş, mən nə deyim ki sənə? Gəlin səsi məni oyatsın. Ayana, ayana, ayana dostum evlənir. Bir gözəl, bir gözəl, bir gözəl çiçəklədir. Anacan, anacan, anacan mənim də gözüm. Qonşuda, qonşuda, qonşuda bir çiçək görür. Ana özüm fikirləş, mən nə deyim ki sənə? Deməyə utanıram, ürəyimi görsənə. Deməyə utanıram, ürəyimi görsənə. Qonşuda toy oldu, bəs mənə?
filmlərdən foto parçalar göstəriləcək. Həmin o filmdəki obrazların üzü bağlanacaq. Kim birinci tapdı, düyməni basır və cavab vermək hüququ qazanır. İki saniyə ərzində cavab verməsə, qarşı tərəf cavab verə bilər. Yaxud səhv cavab versə, qarşı tərəf cavab verə bilər. Aydındırmı? Birinci kim başlamaq istəyir hər komandadan? Düyməyə kim basacaq? Hər komandadan bir nəfər gəlsin. Kim gəlir? Bəli. Kapitanlar gəlsin. Gəlin kapitanlar. Düyməni kim basacaq? Birinci fragment göstərilsin. Bas, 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 bas! Birinci Elnur düyməni bastı. Hə. Adam, Elnur, demir yedə. Cavab, Elnur, nədən, haradandı bu? Cizgi filmi Şirek. Şirek! Baxaq görək. Geç bak. Kulaqları var. Şirek var. Əyləşirik, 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 əyləşirik. Narahat olmayın, birinci düyməni basan, biz bilirik kim basır düyməni. Bəli, kim gəlir ikinci? Yox. Gəl görək. Nuray Tohidi. Bəyin oğurlanması. Danışmıyım. Olmaz, olmaz, olmaz. Yerdən demirik. Olmaz. Bəyin oğurlanması. Bəyin oğurlanması, amma yerdən demirik. Dedilər. Bizə gəldi. Bizə gəldi. Yerdən, yox, gəlmir. Gəldik, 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 gəldik. Yerdən deyildən qəbul olunmayacaq. Sayılmır, yerdən deyildi. Diqqət ekrana. Vaqif birinciydi. Buyur Vaqif, cavab. Asif, Vasif, Ağasif. Baxaq. Bəli, tamamı doğrudur. Asif, Vasif, Ağasif. Əyləşirik. Əyləşirik. İndi növbəti iştirakçılarımız gəlsinlər. Birinci Nicat bastı deyilməni. Buyur Nicat, cavab. Bir, iki, üç. Cavab var mı? Bax. Bir Cənub şəhərində. Gəlin. Birinci Elşəd. Cavab, bir... Hə? Demədi, demədi. Sakin, sakin, cavab. Demədi. Sakin, sakin. Çox təəssüf. Elnur. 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 Malena. Malena. Yox, demək olmaz. Ya, ya, yerdən demirik. Yerdən demirik. Əyləşdik. Toydu, gəl. Birinci... Əla, əla. Hə? Cavab, bir... Ayda. Hə, iki... Ayda! Üç, bilmədi. Tohidi, cavab. Tohidi, di. Hə? Di. Mən deyim. İki, di. Yox, olmaz, olmaz, olmaz. Üç, çox təsir. Oyuncaq! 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 Gəl, Şən, gəl, Rosa, Zər, gəl. Gəlin, gəlin, şey deyəcəksən, bu ayçısı sıralım. Diqqət ekrana, yerdən demirik. Mən görmürəm. Birinci Elşən. Elşən, cavab. Bir. Vaqif, Vaqif, di. Mən deyirəm. İki, Vaqif, bir. Vaqif. İki, sakit. Çox təsir, Roza. Slujəb Nirəman. İşlə məhəbbət macarası. Tamamilə doğrudur. Və son. Nicat, mən bilmirəm. Birinci Nicat, buyur. Cavab. Bir. Ayda. Bilirsə, mən olmaz. Şey, böyük, böyük tayaqda. Təşəkkür. Ayda. Dört, dört. Dört cavab və dört cavab. Niyə də yox? Necə idi? Şakalat kimi... Bəl, can, öpürə. Təşəkkür. İndi, indi çox... Ləzzətli, şokolad üçün bir oyun başlayacaq. Yəni, Paris patladı, biz buna öz aramızda hələ çıldaq da deyirik. Kim çıldaq istəyirsə, buyurub gələ bilər. Bəli, bəli. Alqışlar xarş edirik. Dəyəli ilə dəyəli dostlarımız, bu uğur komandası xüsusən aid olan sözlərdir. Sizə bu xallar lazımdır ki, önə çıxasınız. Sizə də bu xallar lazımdır ki, onlar geridə qalsınlar. Və beləliklə, hər səhv 3 xal itirmək deməkdir. Yəni, bu qap
hansı oyunçunun yanında partladısa, o öz komandası üçün 3 xalı itirmiş sayılır. Vacib olan odur ki, bu qap mənim yanımda partlamasın. Birinci kim isə başlaya bilər. Qap tutaq ki, mənim yanımdadır. Sözü çıxartdıq, oxuduq, həmən atırıq yerə. Və sözlə, pantomim deyil, sözlə buradakı sözü tapmağa çalışırıq. Bilməsək pas, bilməsələr pas, başqa söz. Əgər tapdılarsa, deyirik düzdür və qabı itəlirik qarşı tərəfə. Eyni şeyi o birisi oyuncu. Aydındır mı? Aydın. Kim başlayacaq bu oyuna? Hər komandadan bir nəfər gəlsin görək. Kim başlayır? Biz, bizim komanda belə fikirləşdi, düşündü, daşındı ki, bizim uğur komandamızın əsas uğur simalarından biri Roza xanım gələcək. Elə mi? Bəli, beləliklə, birinci onda elə Roza başlasın. Elə isə, çalışın ki, bu qap sizin yanınızda olanda partlamasın. Buradakı sözlər bir mövzunun ətrafında bağlıdır. Mövzu duetdir. Duet. Duet. Mövzu duetdir. Bütün sözlər duetdir. Bir də bir xərcim var. Oradan sözü çıxararkən sözü belə axtarın. Bunları belə yerə töküb axtarın. Xərcim. Diqqət. Vaxt. Getdi. Sözü oxuyub yerə atırıq. Oxuduq yerə atırıq. Klip. Yox, onu oxumuruq. O sözü oxumuruq. O sözü tapmağa kömək edirik olaraq. Sözü oxu, at yerə. Gündəmdə olan insan. Nəyə çevrilir? Məşhur. Yox, nəyə çevrilir? Star. Rastqut qolum. Yox, gündəmdə olan insan. Ulduz. Mən nəyəm? Müğəndi. Siz müğəndi. Necə, sənlə bərabər hara gedirik? Qastrola. Səfərlər. Gəl, hara gedirik sənlə? Rezidana. Maməsi, harada bizi müşahidə edir? Haradan pul qazanırıq, ay qardaş? Toy, toy, toy. Ötür, ötür, qap, ötür, düzdür. Ötür. Ay, nə əcək? Kirləşin də deyirəm. Kirləşin də bir nəhdə deyir. Əsas, harada məşhur olur? Kliplər, insanlar, müğənilər? Sosial şəbəkədə. Sosial şəbəkədə. Instagram, Facebook. YouTube, ötürdük. Gəlmir, gəlmir, qalın yerində. Hə, indi dəb halını alıb, hamı nə oxuyur? Xırda-xırda papuri, harici dildə. Maşap. Maşaq. Yox bir, maşaq. İki dənə qız var. Buyurun, bax getdi. Qoca, qoca nə deyilər? Mövzu ağdır, mövzu ağdır, ağdır. Mövzu ağdır. Aqsaqqalı. Yox, aqsaqqalı o birisi. Düzdür, düzdür. Ötürdük. Mövzu ağdır, ağ. Rəng olaraq. Rəng olaraq. Mövzu ağ. Qışda yağır. Ağ. Qar, ötürdük. Yavaş, qabı yavaş yavaş ötürüm. Xahiş edirəm. O nəyə daxtır mini? Ağ kağıt. Nə? Yo, yo, qabı atma, qabı atma, qaytar qabı. Qaytar qabı. Taplıblar axı qabı. Nə olub? Gecə yatanda uşaqlar içir. Süt. Süt. Düzdür. Ancaq gecə yatanda içir uşaqlar. Bu nədir? Duvara çəkir yey. Rəng. Rəng. Ama. Boya. Düzdür. Tezo. Hə. Tezo, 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 partlayacaq. Səhər yeməyində çörən üstə yaxıb yeyir. Yağ, yağ. Yox. Pendir. Pendir, qaymaq. Qaymaq. Pendirə oxşuyur, çörən üstə yaxırıq yeyir. Süzmə. Yağın üstündə, şirin çayla bir yerdə ağ rəngdə. Pendir. Pendirdən başqa nə yeyirik səhər? Çox. Çox. Mövzu bazardır, bazardır, amma xahiş edirəm, çox dağıtmayaq, yəni kağızı buradan tapaq, buranı töküb dağıtmaq lazımdır, başlayaq, səndən başlayırıq, onlar dayan, onlar artıq 6 xalı hesaba yazıblar, son 2 oyunumuz qalıb, çalışın ki, hesab eyni olsun, vaxt getdi. Asla söz yerə, oxuyub, atdıq yerə, atdıq, aha, sürək, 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 Satılar. Kim? Kim? Satıcı. Qadın. Alan. Müştəri. Pazarın yəsi kimdir? Pazarko. Bəli. Ötürdük. Tez onu icarım, tez olvandı. Tez, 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 vaxt gidiyor. Bakın, filan canlı oynamaq lazımdır. Hə, Nicar?
Nə alırıq ən çox evdə istifadə edirik yeməklərdə? Yox, yox, yox. Heyvandan kəsin. Ət. Getdik. Tez ol, Vaqif, tez ol. O, o neydi düşdü? İtələmə, itələmə. Bazarlardan, rəngli bazar. Yaşıl bazar. Aha. İtələm ol, Nican, bazar, bazar. Tez, tez, tez. Tez, tez, Nican. Tez ol, tez ol, tez ol. Tez. Hayda. Tez ol. Pas deyə bilərik, başqa söz götür. Pas, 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 başqa söz götür. Bax, gedir, bax, gedir. Tez ol. Maraqlı oynayırıq, amma indi bu məqamda hesab eyni ola bilər və yaxud da uğur komandası önə çıxa bilər. Bəli, Elnur. Başlayacaqsınız siz, xanım. Başlayın. Çalışın ki, o üç xalı qazanasınız ki, hesab bu turda eyni olsun. Çalışın. Tiyaman. Sən də ki, dedidə Roza da, mənə ehtiyac yox təkərləmək. Beləliklə, mövzu qadındır. Elə isə vaxt getdi. Uşağını böyüdən, əzizləyən, düzdür. Ötürdük, tez. At kağızı. Tez, kağızı oxuyub yerə atın, rahat olsun. Üzə çəkdiyiniz. Pomada. Tanani, pudra. Pudra. Oxşu. Oxşu. Krim. Əla. Mən səni sevirəm. Nə oldu? Tapdım, tapdım, tapdım. Patlayacaq, ha. Aha. Bütün günü qadınların bişirmiş elədiyi yer. Məhbəh, məhbəh. Tez, tez, bunu tap, itələ patlamasın. Tez ol. Patladı. Tez ol. İnşallah. Olca yaxırsız. Krem. Yox. Toylarda, nişanlarda. Kına, kına, kına. Tez ol, tez ol, tez ol. Tez ol. Təşəkkürlər DJ Amalov, çox təəssüf olsun ki, Seven komandası 3 xal qazandı bu turda, amma Uğur komandası 9 xalı hesabına yazdı. Uğur alqışdan xahiş edirik. Sen söyle ki ben de bugünle bile istedim.
gözəllər, toy damalarda süzən gözəllər. İkisi bir boyda gəzən gözəllər, toy damalarda süzən gözəllər. Hər sözə bir söz, düzən gözəllər, adı dillərdə gəzən gözəllər. Hər sözə bir söz, düzən gözəllər, adı dillərdə gəzən gözəllər. Eyvallah çıxdım, gördüm yar gəlir. Dağlar manalı, o manal gəlir. Dağlar manalı, o manal gəlir. Başına örtün, xara şal gəlir. Yanağı üstə, qara xal gəlir. Başına örtün, xara şal gəlir. Yanağı üstə, qara xal gəlir. Dolan, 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 yanay dolan gəl. Dolan, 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 yanay dolan gəl. Dolayı gəl, dolayı, həsrə basma dolan gəl. Süpürüşəm sarayı. Çox əla, çox gözəl. Sağ olun. Təşəkkürlər. Çox nə deyirlər? Ha, mən niyə danışmıram? Hal-hazırda himcim rubrikasıdır, belə deyək. Turuna başlayırıq və himcimdə maraqlı olacaq. Niyə? Çünki bir nəfər tapmağa çalışacaq. Üç nəfər isə başa salmağa çalışacaq. Nə tər olacaq bilmirəm. Əslində, mümkündür. Çünki bir nəfər üç nəfəri başa sala bilməz. Onlar çoxdur, amma üç nəfər bir nəfəri yaxşı başa sala bilər. Təşəkkürlər. Himcim yarışması başlayacaq. Himcim yarışmasına dediyim kimi 3 nəfər, 1 nəfəri başa salacaq. Başa sala bilən 3 nəfər. Ya başa düşməsələr siz deyirsiniz pas, ya başa düşməyən deyir ki pas. Və əlbəttə ki, vacib olan amil budur ki, bu yarış müxtəlif formatda keçirilib. Bir hərfdən ibarət sözlər olub, amma bu dəfə müxtəlif sözlərdir. Bizim bəxtimizdən. Biz məşq eləmişdik evdə. Bəli, o evdə məşq elədiyinizi nəzərə alaraq ki, daha maraqlı olsun deyibən, biz bu qaydanı dəyişdik. Gələk, siz deməzdiniz ki, evdə məşq eləmişsiniz. Bəli. Beləliklə, indi isə yarışmada uğur komandasıdır. Roza Zərgərli başa düşən, üç nəfərsə onu başa salan. Vaxt getdi. Yuxu, yatmaq. Aha. Kitab oxuyursan. Hə, kitab. Kitab. İnək, sağırsan. Süd, inək. İnək. Şirin mənim. Ay Allah, səni neynədir bu? Elə bilim, əsniyir. Taç. Danışmır, ağızda danışmır. Ağız danışmır, ağız danışmır. Papaq. Papaq, ağız danışmır. Güneş, gözəl gün. Bəli. Süzürsən, çay. Lülük, çaynik. Lülük nə idi? Lülük. Ütü. Ütü, tamamilə doğrudur. Domino. Domino, çox gözəl. Qazmaq, lopatka, palisos. Toz soran. Toz soran. Qurbağam mənim. Tamamilə doğrudur. Prins. Ooo, maral, buyurun döməcəm sənə. Avtobus. Aha. Banan. Bəli, tamamilə doğrudur. Azərbaycan.
Alça. Ördək. Qaz. Qaz desən məni göstərir. Vaxtdan gedir. Gəlirə bütün sözlər var, alqışlar var. Hazırsınız mı? Bax getdi. Dondurma. Tez. Ay Allah, nə oldu? Yeməmiş dondurma. Tez göstər. Qarpuz. Yo. Kök. Danışma. Qazan. Tezdir. Danışmaq olmaz. Zəng. Lift. Lift, doğrudur. Yumurta. Bravo. Tüfək. Atəş. Ov. Ovçu. Ovçu. Süpürgə. Keçi. Qoyun. Danışmırıq. Çiçəkdə bu sənə. Su. Nədə? Qoşa nağara. Hə? Nağara. Nağara, bəli, qoşa deyil. Gözəl, tanca, pağır, bə gəlin, gəlin. Gəlin, doğrudur. Qol, karate, idman, zərbə, taekwondo, boks, idmançı, çempion. Gəlin başa sağlıq. Haydı. Pas. Haydı. Çətin sual idi, bu doğrudan. Deyildi, rahat idi. Qoca. Yox. Şir, haf, ip. Düz başa sağlıq. Düz başa salmırsınız. Qabağa keçmə. Düz başa sal. Pas. Uzun. Dana, xiyar. Dana, xiyar. Boranı. Düzdür. Boranı qəbul olunur. Vaxt tamamdır. İndi isə turlar bitdi. Nəticə hər kəsə maraqlıdır. Bəllidir. Görək super oyunda hansı komandanın kapitanı olacaq və hansı komandanın kapitanı Sadı qazanacaq və xallar. Belə 7 komandasının topladığı xal. 27 xal. Və uğur komandasının 35-40 37 xal. Təbrik edirəm Əliş. Beləliklə, dəyərli dostlar, əyləşək. Belə, Elnur kapitan gəlsin yanıma. Deyim ki, sən özünə köməkçi seçməlisən. Bu, hər bir iştirakçı ola bilər. Fərq yoxdur. Fərq eləmir. Kimi daha çox özünə kömək edə biləcək oyunçu hesab edirsən. Çünki burada 10 tanınmış ismi sənə doğru başa salan insan lazımdır ki, 10 dənə adı və soyadı doğru başa sala biləcək insan kimdir? Səriyə məni yaxşı tanıyan, amma rəqib komandada da o mənə başa sala bilməyəcək. Amma fərq yoxdur bu oyunda. Fərqi yoxdur. Fərqi yoxdur, mən yavaş sala bilmirəm ki. Doğrudan, başa sal, yine udum, gəl bura. Xeyr. Gəl bura. Səriyə gəlir, eləmi? Alqışlayırıq, yaxşı. Və indi isə, dəyərli dostlar, bilirsiniz ki, finalda hər tapılan doğru cavab 50 xal, 50 manatdır. Orada 10 dənə ad və soyad yazılacaq, tanınmış insanın. Ad və soyadı. O adı və soyadın ikisini də düz tapmalıdır. Bunun üçün düz başa salmalıyıq. Ya o insan şairdir, yazdığı şeirləmi, aktyordur, oyunuyləmi, rejissordur, çəkdiyi filmləmi. Bax, bu şəkildə. Müğənnidir, mahnısı ilə, bəstəkardır, öz musiqisi ilə. Belə ilə 90 saniyə vaxtınız var. Hər tapılan cavab 50 manatdır. Vaxt getdi. Müğənni. Opera müğənnisi, adaşı. Azər Zeynalov. Düzdür, getdik. Pas. Pas.
Oo. Bu gözəl mahnıları İtalyan müğənnisi, yəni bizim uşaqlıq illərimizin ən sevdiyi Çerentana. Yox, müğənnidir. İtalyan müğənnisi. Demis Rusus. Yox. İtalyan müğənnisi. Bilirsən. Unutamama mümkün deyil. İtalyan müğənnisi. Pas. Ayda İlmur. Pas. Oo, Türkiyənin divası. Diva müğənni. Türkiyənin. Sibelcan. Yox, biraz da. Qara saçları var, iri eynəkləri var, həmişə belə əbalar giyinir. Bülent Ersoy. Dur, getdik, düzdür. Bəstəkarımız. Bunu başa sala bilməyəcəm. Pas. Eurovision-da iştirak eləyib, oxuyub, amma hal-hazırda ailəlidir, xaricdə yaşayır. Oğlan qız? Qız, cavan. Nigar? Yox, ondan öncə. Hal-hazırda xaricdə yaşayır, ailəlidir. Eurovision-da iştirak eləyib, paltarı, işıqlı paltarı var idi. Hə, pas. Pas, tapdı, pas. Bizim karifeylərdən. Mahnısını oxu. Xanəndədir. Aha, köhnələrdən. Xan. Qadın. Bax, o Pakalinidən. Qadın. Şovket Ələkbərov. O Pakalinidən. Sara. O Pakalinidən. Bilirsən. Rubaba. Düzdür. Kimova. Soyadı. Soyadı, tez. Baxmırıq arxaya. Tez. Bax, soyadı olan. Düzdür. Qəbul olmaz, Rubaba Muradova. Qəbul olmaz. İndi isə təbii ki, biz demişik ki, qalib olan komandanın kaptanı saat qazanacaq. Biz təbrik edirik qalib olan komanda, uğur komandasının kaptanı Elmürü təbrik edirik. Və böyük məmnuniyyətlə biz ona saatı təqdim edirik. Təbrik edirəm səni. Xeyirli günlərdə, yaxşı günlərdə. Çox sağ ol, əylə. Saat dünyası Bakı. Alqışlar xahiş edirik. Və uzun illər tələbə yoldaşı olmuşuq. Bərabər bir yerdə dərsdən qovulan vaxtımız olub. Nəysə, eşək gəl. Saat dünyası Bakıdan və çox gözəl bir şəkildə saatlardır həqiqətən də. Mənim çox xoşuma gəldi. Baxın, çox dəyərli saatlar. Sınavdır. Və getməyəşən, elə buradaymışkən, elə medalı da təqdim edin sənə. Təşəkkürlər. Və təbii ki, dəyəri dostlar, bu iki verilişimiz sona çatdı. Hər birinizə təşəkkürlərimizi bildiririk. Gələn həftə görüşmək ümidlə. Amma, biz hələ Rozanı dinləməmişik axı. Rozanı dinləyirik və sağollaşırıq.